Bu vaxta dək qeydə alınmış ən soğuk temperatur Antarktidada mənfi 128 Fahrenheit dərəcə olmuşdu. Ən isti temperatur isə 134 Fahrenheit dərəcə olaraq Kaliforniyada Ölüm Vadisində qeydə alınmışdı. Bəs qeydə alınmış ən isti və ən soyuq temperaturlar arasında fərq nə qədərdir? Gəlin bu haqda biraz düşünək. Mən onları ədəd oxu üzərində qeyd edəcəm. Lakin onları şaquli xətt üzərində qeyd edəcəm. Bizə bir növ termometri xatırladan bir təsvir çəkirəm. Çünki mövzumuz temperatur haqqındadır. Şaquli xətti bura çəkirəm. Bu mənim kiçik şaquli xəttimdir. Bu isə 0 Fahrenheit dərəcədir. Hərçənd bunun elə bir əhəmiyyəti yoxdur. Əgər bu Selsi dərəcə olsaydı, biz bunu donma dərəcəsi kimi qəbul edərdik. Lakin Fahrenheit şkalasında donma dərəcəsi 32 Fahrenheit dərəcədir. Amma gəlin bunu 0 Fahrenheit dərəcə olaraq götürək. Bu iki göstəricini ox üzərində qeyd edək. Deməli, qeydə alınmış ən soyuq temperatur mənfi 128 Fahrenheit dərəcə olmuşdu. Deyək ki, bu hissədəki göstərici mənfi 128 Fahrenheit dərəcədir. Qeydə alınmış ən isti temperatur isə 134 dərəcə olmuşdu. Bu, müsbət 134 dərəcədir. Bu, bir qədər uzaqda, yuxarıda qeyd olunacaq. Çünki bu, müsbət 134 Fahrenheit dərəcədir. Bizdən soruşulur ki, ən isti və ən soyuq göstərici arasında nə qədər dərəcə fərqi var? Əslində, tələb olunan ən isti və soyuq göstərici arasındakı bu məsafənin nə qədər olmasıdır. Bu məsafə nə qədərdir? Bunu həll etməyin bir neçə yolu var. Məsələn, siz deyə bilərsiniz ki, əgər soyuq dərəcədən başlayıb ən isti dərəcəyə doğru getməli olsam, mən nə qədər qət etmiş oluram? Ya da sadəcə deyə bilərsiniz ki, ən soyuq ilə ən isti arasında məsafə nə qədərdir? Deməli, ən böyük rəqəmi götürürsünüz. Burada bu qiymət 134-dür və o qiymətdən ən kiçik rəqəmi çıxırsınız. Bu da mənfi 128-dir. Bununla biz iki qiymət arasında fərqi tapacağıq. Bu müsbət olacaq, çünki biz böyükdən kiçiyi çıxırıq. Nəticədə siz eyni ilə bu məsafənin qiymətini alacaqsınız. Bunu düşünməyin bir neçə yolu var. Bunlardan biri, biz bilirik ki, mənfi ədədi çıxdıqda eyni ilə həmin ədədin müsbət olanını toplayırıq və ya mütləq qiymətini toplayırıq. Bu eyni ilə 134 üstəgəl 128 dərəcəyə bərabərdir. Bunun arxasında olan məna nədir? Bu nə üçün belə olur? Yaxşı, bura diqqət edin. Biz bu məsafəni tapmaq istəyirik. Bu məsafə 134 çıxılsın mənfi 128 edəcək. Əgər siz bura baxsaz, bunun mütləq qiyməti 134 edir. Bu məsafənin qiyməti 134 edir. Burada qeyd etdiyimiz kimi. Üstəgəl bu tərəfdəki məsafə. Bəs bu məsafə nə qədərdir? Deməli, mənfi 128-in mütləq dəyəri sadəcə 128-dir. Nəticədə bu məsafə 134 üstəgəl 128-dir. Bu səbəbdən bu həll öz doğruluğunu tapır. Bunu edərkən düşünürsünüz ki, daha böyük rəqəm ilə daha kiçik rəqəm arasında fərq nədir? Bu, kiçik ədəd olduğundan və mənfi ədədi çıxdığımızdan bu müsbət ədədi toplamaq kimi eyni mahiyyətdədir. Ümid edirəm ki, nəyə görə belə hesabladığımız artıq aydın olur. İndi əlbəttə ki, biz cavabı tapa bilərik. Burada cavab bunu ayrı şəkildə qeyd edim. Əgər biz 134-ün üstünə 128 əlavə etsək, cavab 4 üstəgəl 8 bərabərdir 12. 1 üstəgəl 3 üstəgəl 2 bərabərdir 6. Cavab 262-dir. Bu misalın həlli 262-dir. Ən soyuq və ən isti temperaturlar arasında məsafə nə qədərdir? Cavab 262 Fahrenheit dərəcədir.